Biz aşağıda imzası olan vətəndaş cəmiyyəti təşkilatları birgə bəyanat vererek Ermənistanın Azərbaycana karşı hərbi təcavüzü nəticəsində itkin düşən minlərlə Azərbaycanlı barədə təcili tədbirlər görülməsi üçün beynəlxalq ictimaiyyətə müraciət edirik. Bu haqda bir qrup xarici qeyri-hökumət təşkilatının beynəlxalq ictimaiyyətə müraciətində bildirilir. Müraciətdə vurğulanır ki, yaranmış vəziyyət itkin düşən şəxslər probleminin həlli və onların ailələrinə yardımın göstərilməsi üçün beynəlxalq səylərə təcil ehtiyacı olduğu nümayiş etdirir. 8 ölkədən olan qeyri-hökumət təşkilatları Azərbaycanlı itkinlərlə bağlı bəyanat yayıb. Beynəlxalq ictimaiyyətə ünvanlanan müraciətdə Ermənistanın Azərbaycana qarşı 30 ilə yaxın hərbi təcavüzü nəticəsində 1-ci Qarabağ müharibəsi zamanı itkin düşən şəxslərlə bağlı statistik məlumatlar verilir. Lakin onların heç birinin taleyi hələ də məlum deyil. 1949-cu ildə qəbul edilmiş Cenevre konvensiyaları belə vəziyyət üçün xüsusi tələblər və müdafiə vasitələri müəyyən eləyir. Beynəlxalq humanitar hüququn tələblərinə görə münaqişə tərəfləri itkin düşmüş şəxsləri axtarmağa və onların sayını müəyyənləşdirməyə borcludular. İtkin düşmüş azərbaycanlılarla bağlı məlumatları gizlədən Ermənistan beynəlxalq humanitar hüququ və Cenevre konvensiyalarını, insan hüquqlarını, itkin düşmüş şəxslərin və onların ailə üzvlərinin itkinlərin taleyi ilə bağlı məlumat almaq hüquqlarını kobud şəkildə pozur. 30 ildən çoxdur ki, Azərbaycanda itkin düşmüş şəxslərin ailələri Ermənistan tərəfindən bu fundamental hüquqdan məhrum edilib. Son dövrlər aşkarlanan kütləvi məzarlıqlar bir daha sübut edir ki, insanların qeyri-insani şəraitdə sistematik şəkildə öldürülməsi və bu cür bastırılması onların izlərini silməklə bərabər bütün insanlıq dəyərlərinə hörmətsizlik deməkdir. Bu, ağlasığmaz vəhşiliyin sübutudur. Xarici qeyri-hökumət təşkilatları Ermənistanı 1-ci Qarabağ müharibəsi zamanı işgəncə düşərgələrində işgəncələrə, qeyri-insani rəftara və ölümə məruz qalmış 4000 azərbaycanlının dəfn olunduğu kütləvi məzarlıqların coğrafi koordinatlarını verməyə çağırır. Bunun üçün Beynəlxalq Qızıl Xaç Komitəsi səyləri artırmalı və bu məqsədlə Ermənistanla dialoqa getməlidirlər. Həmçinin itkin düşmüş şəxslər üzrə Beynəlxalq Komissiyada bu məsələdə üzərinə düşən rolu icra etməlidir.